Muhir Budiyev'in memurları tarafından öz aralarında 100 hektar, 150 hektar kovma grabelleri aralarında bölüştürerek bəhrələnirlər. Kanalımıza müraciət edən İlyas Məmmədov deyir ki, Biləsuvar rayonunda ehtiyat fonda aid olan 22 min hektar torpaq sahəsini Mahir Quliyevin dövründə qanunsuz başqa şəxslərə satıldığını bildirir. Mahir Quliyevin məmurları və qohumları ətrafında torpaq sahələri bölünüb. İlyas Məmmədov deyir ki, onlara verilməli olan torpaqdan məmurlar bəhrələnir və aidiyyatı qurumlara müraciət edərək o torpaqları ehtiyacı olanlara haqq ədalətlə bölünməsini xahiş edir. Salam. Əziz biləsvarlılar, qeyrətli biləsvarlılar, biləsvarı sevənlər, biləsvarın təəssübünü çəkən insanlar. Sizə biləsvarda çox qlobal bir məsələnin araşdırılması haqqında məlumat verəcəm. Deməli, biləsvarda 22 min hektar torpaq qeyri-biləsvarlılara, qeyri-qanun olaraq verilmişdir. Yəni, bu nə deməkdir? Mən bilirəm ki, hər bir biləsvarlı istənilən Azərbaycan məkanında mal, mülk, torpaq sahibi ola bilərlər, ancaq qanun çərçivəsində. Diqqətlə qulaq asın. Deməli, biləsvarda 22 min hektar qeyri-biləsvarlı verilir. Bu torpaqlar nə torpaqlardır? Yəni, əgər vətəndaşın dövlət taqdirlə öz torpağı, kupçası varsa, onu satmağa, hər bir adama sata bilər. Bu təbiidir və qanun çərçivəsindədir. Amma bu necədir? Deməli, Mahir Quliyevin dövründə 22 min hektar ehtiyat fonduna aid olan torpağı sərəncamla satılmışdır və bu sərəncamlar qeyri-qanunlu olaraq, çünki müqavilə ilə verilməlidir bu torpaq, qeyri-qanunlu olaraq kupça alınıb və onlar da istədikləri adamlara icarəyə verilir. Biri İngiltərədə oturub, heç biləsvarı tanımır, torpağı biləsvarlılara icarəyə verir baha qiymətə, nə bu iqtisadi səmərə verir, nə faydalı iş əmsalı var, əksinə biləsvarlılardan da çox az miqdarda məhsul alır. Deməli, bu bizim torpaqdır. Bu, bizlərin arasında bölünməlidir. Sosial ədalət olmalıdır. Torpaq olmayan, dükan olmayan, işi olmayan adamlara verilməlidir ki, bu zəhmətkəş insanlar buradan dolansınlar. Bu boyda ədalətsizlik ola bilməz. Mahir Quliyev pul müqabilində bunları satmış, digərləri isə Mahir Quliyevin məmurları tərəfindən öz aralarında 100 hektar, 150 hektar qohum-əqrəbələri aralarında bölüşdürərək özləri əkib becərir və bundan bəhrələnirlər. Biz bilirik ki, qanun var ki, dövlət məmuru sahibkarlıqla məşğul ola bilməz. Amma elə bir qanun yoxdur ki, bu cinayət xarakteri olsun. Ona görə bu boşluqdan istifadə edərək məmurlar buradan bəhrələnir. Mən inanıram, haqq ədalət gec-tez bərpa olunacaq və bu iş biləsvarlılar arasında bu torpağın paylanmasında ehtiyacı olanlara köməklik olunacaq. Diqqətinizə görə çox sağ olun. Biz prezidentə inanırıq. İctimai dəstəyimiz daimi onunladır və biz buna yəqin ki, nail olacaq. Biləsvarda heç nə dəyişməyib. Köhnə hamam, köhnə tasdır. Qanunlarımız, hüquqlarımız pozulur.